çün ağırlı acılıdır. Amma bu həyatı, bu ömür yolunu yaşamaq üçün sadəcə insanın bir məqsəd olmasıdır. Və insan da o məqsədinə çatması üçün, o amalı uğrunda mübarizə atması üçün bir dənə Allahın ona verdiyi. Bax, bu səsin iznə düşdü bu insan. Bugünkü qonağım həm yerli, Zərdablı Ziyafəddin Xəlilovdur. Bu nə xalq artistidir, nə də əməkdar artist. Heç şöhret ordeninə də layiq deyil. Amma valideynlərinin verdiyi o ad onu Şirvan bölgəsində hamıya tanıtdı və sevdirdi. Xoş gəlmisiniz ziyafətimə. Çox sağ olun, çox sağ olun. Necəsiniz? Yaxşıyam, sağ olun. Siz necəsiniz? Sizin necə gedir? Yaxşıdır, çox şükür. Şükür Allahın bəyəninə. Bağ, e, mən deyərdim ki, bu mənim şəxsi fikrimdir. Yəni mən illərləndir, illərləndir. Əvvəl mətbuatda, bu gün də TV məkanında həm də e, el şənliklərində bizim sənət aləminin bütün insanları ilə çalışmışam. E, və əksəriyyətində olmayan səs sizdə var. Hətta xalq artistlərinə də, yəni sadalamaq olar. Əksəriyyətində olmayan səssiz də var. Amma nədənsə ə, onlar gündə efirdədirlər və siz ifir məkanından tamamilə çəkilib bir qıraqda dayanmısınız. Sirri nədir? Bilirsiniz Sevinc xanım. Mən ə məni gəl şənlikləri, dil mağaraları, ev toyları, udlular təmiz. Əvvəla ə, heç vaxt şöhrətə can atmamışam. Sadəliyi hər şeydən üstün tutmuşam. Və dedim ki, yəni mənim rifahım üçün, yəni mənim inkişafım üçün həyata addım atmaq üçün mənə belə gəlib ki, Şirvan zərdat mənə kifayət eləyib amma sevildiniz də. Mən, eee, inandırım ki, əgər onları sevməsəydim, insanları sevməsəydim, mən heç vaxt sevilməzdim. Onlar hamısı qarşılıqlı olmalıdır. Və e, onu deyim ki, övr məkanlarında görünməsəm də Azərbaycanın çox kənarlarında bilirəm, uzun müddət e, Rusiyada, Rusiyada, Qazaxıstanda, Ukrayniyada eee millətimizin, xalqımızın evladlarının bel şənliklərində, toylarında çox çox iştirak etmişəm. Rusiyada, Qazaxıstanda daha çox olmuşam. Və səbəb efirdən kənarda qalmaq səbəbi də çox şeylər var ki, yəni o qədər problemlər, o qədər işlər olub ki, buna vaxt qalmayıbdı ona vaxt qalmıyordu. Bir də ki Pişmansınızmı? Açıq deyir. Yox, yox. Cəmatın üzünüzü tanıtmadığınız zamanatın sevgisi, cəmatın məhəbbəti bəsələrdi, məni doyururdu ordu. Yəni ehtiyac olmadı. Azla kifayətləndim. Belə demək olar. Hmm. Bir için göz kimi yanarkən susmaq ağrılarının əmiyetəridir. Doğrudur belə. Hə. Bilirsiz, sevimli sən, xanəndələr öz dərtdərin, öz içindəki olan ağrıları şairlərin sözləri ilə deyirlər. Şairlərin yazdığı gəzərlərlə, şeirlərlə biz belə olub ki, məclisdə olmuşam. Məclisdə oxumuşam, amma bir nəfərin adını çəkmişəm. Ya aydın məsələdir ki, belə bir şey var da, o da istəyir ki, öz hürmətini bildirsin. Axırda gəlib deyir ki, daman pulum qalmıyor demişəm ki, vallahi mən səndən işim yoxdur, nə də pula ehtiyacım yoxdur. Mən səhərdən öz dərdim ağlayıb, öz günüm ağlayırdım. Yəni belə şeylər bilirsiniz, eee belə şeyləri açıq şəkildə demək olmur ki, bu mənim dərdimdir. Amma kiminsə dili ilə deyəndə, yəni rövcə... belə başa düşdüm ki, o yanığılıq oxumağınızın səbəbi içinizin dərdinin probleminin yanğısıdır. Şübhəsiz. Bax, e, mənim misralarımdandır. Deyir, hər kəsin öz dünyası var. Mənim dünyam sənniq deyil. Bəs sizin dünyanız kimlikdir. Mənim dünyam. Düz bu mən... misralar vaxtı da eqaistəsini səslənir. Mənim dünyam sənniqdir. Mən e, elə dünyam var ki mən o dünyanı başqa heç kəsə rəvay görmərəm. İstəyərəm ki o dünyanı kimsə yaşasın. Bu dünyanı kiməndəm. <laughs> Mənçi yaşayamıram, heç yerə yaşaya bilməsən. Yəni e, yaxşı o dünyada nə var idi ki sizi bu qədər həzdə? O, o dünyada çox şey. İstəmə reva görmürsünüz. Çox şeylər var idi bu dünyada. Məsələn, dərslər var idi. Onu bildik dünyada, dərslər var idi. O dünyada. Bəcə sevgi, acılar var çatışma idi, çatışmazlıqlar var idi o dünyada. Həşyin yetərincə olmaması idi. Daha doğrusu üməcə heçnəyin olmaması idi. Ayla. Sevgi bir yaşamaq dəniz dalğası kimidir. Yəni sərtdir. Möhkəm dayansan, möhkəm dayansan. Sadəcə toxunacaq o dalğalar. Amma yumşaq dayansan, qum kimi yub aparacaq. Siz necə dayanırsınız? Şübhəsiz ki, sevin çıxır yiğilməmək. Yiğilməmək. Və ayaq üstə dayanmaq üçün iradə, dəyanət lazımdır, dözüm lazımdır. Həm də başlıca rolu burada şükranlıq, şükranlıq oynayır. Yəni ki, hansı halda olduğunluğundan asıl olmayaraq, hansı vəziyyətdə olsan belə şükür etməyi bacararsansa, sənə verilən azı Çox bilirsən. Çox bilirsənsə və ona şükür edirsənsə, o səni qənarə eləyirsə, şübhəsiz ki, o səni yıxılmağa qoymaz. Mən ə, özüm bu, bu bu yolu keçmişəm, özüm bu prosesləri keçmişəm deyə bilirəm ki, nə ilə məh lazımdır. Bilirəm ki, ə, hansı şəraitdə olduğundan aslı olmayaraq, əgər olana qəna olursansə, deməlisən durumsan, hə, ustasən. Aynandır. Bax, belə bir deyim var, deyir, bugünkü ağlım olsaydı, dünən yaşadığılarıma görə yanmazdı. Sizcə də belədir? Yox, mən həç vaxt yaşadığıma yanmamışam ki. Ə, Amma bir şey də var. Bir yaşadım, yaxşı yaşadım. <laughs> Amma bir şey də var. Dünənkilərə də yanmaz idim. Ağıllanmazdı. Hmm çox persəq rusların bir deyimi var məaşib qax uçimsə deyirlər. İnsanfərlərin üzərində biz öyrəndirik. Düzgün, düzgün yoxu götürməyi öyrənmişik. Bunun məcəzi sizi heç sayanı sizdə yox saymısınız? Yox. Yox. Heç vaxt. Mən ə, Ən çox təkcəbbürdən uzaq adamam, havalılıqdan uzaq adamam. Ona görə də bilirsiniz Sevinc xanım, həm onun səviyyəsinə düşüb qalxası olsa, öz səviyyətə tapasan, özlərin səviyyə itirirsən. Ona görə də gərə gö səviyyəndə qalasın bir məclisdə 100 cür adam olur. Məclisdə alim də olur. Məclisdə çoban da olur. Düzdür. Ona hər görə də hər insan olur. Ona görə də ə, hər kəsin səviyyəsinə qalxıb düşsən, ə, məclisdə 20 dəqiqə çoban olarsan, yarım saat alim olarsan, özün olmazsan. Ən yaxşısı özünsən. Özün olmaq. Yaxşı, bax deyə ağrı acıları qoyduq bir kənara. Bu gün həyatınızdan razısınızmı? Mən ümumiyyətcə həyatımdan həmişə razı olmuşam, bu gün də razıyam. Metsara so, şəhərlərimiz. Ağrıya da baxırıq. Amma nədnsə bir ara küstük, getdik biz o bayaq sadaladığımız şəhərlərə. Hə. Rusiyanın şəhərləri, hə. Rusiyanın şəhərləri. Görürsüz. 7-ci qanım bu. Elə belə ki ə, mən təkliflər gəldi çox yerdən, Moskvadan, Samaradan, Orenburqdan. Yaxşı, yəni, o, o gediş sizə nə qazandırdı? O, o gediş mənə acdan yəni, uldura bildim. Dirçəlmək, dirçəldim, demək olar ki özümə gəldim. Özümə gəldim, dirçəldim. Belə həm maddi cəhətdən, həm mənəvi cəhətdən, həm maddi cəhətdən, hə bir, bir ara, yəni doğrusunu deyim ki, cəmaatdan da küsmüşdüm. Yəni eldən zamandan küsmüşdüm. Zamanı doyurdumuşdu mənə, nə təq doyurdumuşdu. Yəni e, Amelinə bir nəsə indi də bulud kimi dolmusunuz. Bu hissi ilə filandan əlaqədar insanlar hərəkətlərini itirirlər görsən, insanlar. Yəni yenə də deyirəm ki mən dedim ki, qoy gedim. Gedim vətənin və vətəni siz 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 məndən ödərixən, siz mənim üçün darıxın. Hı -hı. Və inandırım ki dəfələrlə o 2-3 ildə dəfələrlə rayondan və başqa rayonlardan zəhlər gəlirdi. Biz toy eləyirik, biz mərcəsləyirik, istidirsə məndə olmasın deyim, mən çox uzaqdayam, yəni gəlmə imkanım yoxdur. Belə Pisnədən qərarla gəldiniz qayıtdınız. Sonra mən özüm Birisi isə məsələn, öz istirəm bir oğlum var, Elçən. Allah sağ olsun. Sizinkiləri də. Demə, doğordan olsun, çox darıxdım. Olsun. Mən onları, yəni Yəni evlad əsrarı. Bə sevgilisi. Çox, çox, on, çox darıxdım. Sonra e, vətənimsin, yəni Eləbacı. Eləbacıda da mən darıxdım. Darxası çox şey var Zəhrəddabda atamızın, anamızın məzarə zərgərtə. Aydın məsələ. Yəni digər insanların günahı nə qədər böyük olursa olsun, kirli suda o günahlar batır, itir. Amma nəvənsə təmiz suda o günahlar yenidən yığılıb üzə çıxır. Bitir. Okei. Soyuq gəlsu ol. Mən ə, Mütləq günahınız olubmu? Şübhəsiz ki, günahı olmayan Allah. Çox böyükdür yoxsa? Allahdır. Yəqin ki öz özümə görə böyükdür, özümün ə, yəni nə tərif edim, öz ə, yaşayışıma övünmədim, öz ə həyat tərzinə uyğunmu deyim? özümün öz ə, Yəni öz şəxslərsən ağır. Mənim atmosferim belə də belədir. O mənim əhatəmdə ə, yəqin ki çoxdur. Ona görə ki belə desək ki işimizin özü də bir günahdan, günahdan ibarətdir yanlarımız. Tamamilə doğrudur. Bizim ə, günahsız həm bütün ə, insanlar qüsursuzla yaranıbdı. Yəni qüsurumuz olmaz. Siz mərebət doğulardı sözsüz. Siz süpərsiz ki Allahdan başqa hər şeydə qüsur var. Baxtil insanlar həyatımıza 4 formada daxil olurlar. Bəla, qəza, imtahan və sonda ərmğan formasında. Bəs bu gün sizin həyatınıza daxil olan insanlar hansı formada daxil olur? Bilirsiz, Sevincxan. Mən həm şey rahatam, mən rahatam. Evdə də, məclisdə də, küçədə də, maşında da. Hesab elirəm ki, düşmənim yoxdur. Yəni çalışdığım qədər ə, yaxşı münasibətli olan insanlarla tanışdım, yox tanımadım. Və çalışdığım qədər ə, gücüm çatan qədər ə, bir ə, Mən əvəz olsa, dəstəy olubam, dəyəyəy oluram. Və ona görə də rahatlıqdır mənim üçün. Mən heçcə pisliklə cavab verən adam deyiləm. Bəs bu gün sizin qəlbinizdə hansı fəslədir? Qışdır yoxsa bahardır, yazdır, yaydır, payızdır? Ümumiyyətlə qəlbinizə ən çox hansı fəsil hökm sürür? Mən ən, ən çox payızdan xoşum gəlir. Hmm. Payızın özündə böyük bir kədər var. Hı. Hmm. Çox vaq yağışlar yağır. Hə. Ən çox payızdan xoşum gəlir. Çünki ə, payız fəslində hər şey bütün təbiət rəngini dəyişir. Baxmın bir şey deyim də. O insanların qəlbində payız olur çi, qış olur çi. Sevgi yoxdur, ölübdür və yaxud yaralı sevgi var. O insanların qəlbində yaz yay var. Hələ hazırda sevgi yaşayır. Sizə belədir. Mənə belə gəlir ki, elə sevginin tamamlanması payız aydır. Tamam. Yazda sevənlər də, yayda sevənlər də payızda toy edirlər. Payızda. To Haiz məthoy iləsələr də insanın öz sevgisindən gedir söhbət. Başa bu çədalı notlara bir e, son qoyaxdın. E, yəni sizi tanıyanlar, buy bizim verilişimiz vasitəsilə. Düzdür, YouTube-da sizin çoxlu video görüntüləriniz var. Başqa verilişimiz vasitəsilə bir canlı nəsə ürəyinizdən mən bilirəm ki, qəşəng o balaca baxırda boğazlar edirsiniz muğamda. Ürəyinizdən hansı keçirsə, yəni o ifanı, o muğamı, o əhvalı. Mən, mən sən, sizə bir söz deyim. Ümumiyyətcə toy şənliklərində olanda mən indi az vaxtdır ki sənət deyəm. Toylarda çox insanlarla rastlaşıram, toy muğənnələrlə rastlaşmışam, xalq artistlərlə, əməkdar artistlərlə rastlaşmışam. Həç əməkdar artist olmasa belə həm güclü, həm gücsüz noğanlılar görmüşəm. Mən bir şey bilirəm ki heç bir dəfədə evimdə, ya maşında, ya yolda, ya tək olanda bir dəfə də olsa belə mızıldamağımla da yatma düşmür. Musiqi olmasa mən heç vaxt toxunmamışam. Nə bilirsiz? Musiqidən daha amma amma <laughs> birsiz nə tərdir? Mən Buna bir şeyə fikir, fikir vermişəm. Da. Bir şeyə fikir vermişəm ki ıı, o o xananda o muğani isə qadın olsun, isə kişi olsun, gəlib oturub mızıl deyibsə, nəsizə mən bilmişəm ki bu nə əlindən bir şey gəlməyir. Və aha, bunu eşitdik. Hı. Gəlirlər Biz o. Biz demirik mızıl. Biz deyirik oxuyaq tamını bir ifa istəyir. O zaman bilirəm ki, siz sözlərə fikir verirsiniz. Çox. Yəni bəzi muğamlar var ki, sənət insanları nə gəldi oxuyur. Amma siz sözlərin misrasına, dəyərinə bir dəfə fikir verəndə bizdə rayonda bir Elman müəllim vardı. Səfələmirəmsə, o köçdü Gəncəyə getdi sonra. Maarif şöbəsinin qarşısında gəldi. Balaca bir kağız verdi bir vərəq idi balaca. Vərəqin yarısı idi. Dedi ki, mən mən bu şeiri axıra çatdıra bilmədim. Bunu toyda oxumaq olar mı? Dedim ki, olar niyə? Olar? Baxım görəmələ. Baxdım, oxudum, dedim olar. İndi demək 3 üç misra 3 misra. Ərza yaxın. Bəzi bir janr idi. Hı -hı. Gördüm Elma müəllim yazıb ki: indi ölübsə Allah rəhmət eləsin, qalıbsa can sağlıq, albadan bilirəm. Amin. O söz məni elə götürdü. Gördüm yazıb ki: Baxdım gözəlim çöhrənə sandım gecə ay idi. Saçın əmbər, dilin şəkər, gözün ulduzlara tay idi. Gece cənnət quşu tək könlüm oxur silsilən ağıma. Əsdicə səhər yelləri bad eşkimizi ellərə yaydı. Səni Allah yaradıb göydə mələk, yerdə pərizad. Hüsnün gözəl afət, baxışın elmana paydı, yazmışdı. Yəni bu 3 misra sözü mən onu sonra tez-tez toylarda oxuyurdum zamanlarımda. Nə bilim vallahi, oxuya bilərəm, bilmərəm mən. Bu problemim də canı nə sə birbəndlik ki məndə və əzdən keçir canı moğam olsun mahnı olsun moğam olsun siz bilincəcəyi yəhə daha şirin oxursunuz yəni moğamın sevgisi ölməsidir hı hmm. şirin oxalmasıdır başa düşdünüzsüz siz Dört elinle kaçma dünya geza geler tapar seni. Gizlensen de yer altında merd mazar tapar seni. Bu yer nedir? Bu yer nədir, o göy nədir, dünyanın işi köhnədir. Təlman gənənə göy nadır. Qalbindəki qubars hər bəyəyənim. Ayranəyəm. Çox sağ olun. <laughs> Çox sağ, sağ olun. Sağ ol bizə. Arzumuzu həyata keçirmisiz. Çox o sağ olun. Bir insanlar bəzən türklər demişkən qadir qarşılaşdırır. Qədər yəni qismə. Olurmu ki, elə bir qismət illərlə görmədiniz bir insanla rastlaşmısınız. Hə. Məcəzə insan həmişə şey, kimsə görmək arzusu olur kimsə görmək arzusu olubdu. Əvəllər ola bilər ki, hansısa məşhur bir adamı görmək istəmişəm, görmək. Hamımız belə olmuşuq. Məşhur bir adamı görərəm. Yəni o izdən verdim. Sualçı, siz məclislərdə rastlaşırsınız o insanlarla. Hə. Amma ə... onda özünüzü tanıyırsınızmı ki? Çaşçı, bax o üzr istə Bun um, bir balaca səsi var buna bax. O bir ifadə var deyirlər, at oynadır. Amma yox, bu sənət belə sənətdir ki bu sənətdə at oynatmaq mümkündür. Niyə? Mənə görə üçün səhnəmizdə, efir məkanında at oynadanlar var. O, o iş, işdir o. o Bilirsən siz o səhnədə at oynadan bir balaca 20 evli olan bir kənd toyunda baş çıxardı bilmirsən. Tamamilə. Tamam. Ona görə ki indi bu muğannılar palatka deyillər. Aha. Palatka elə bir şeydir ki. Yaxşı dedim. Palatkaya cürləcür insandır. Çobandan tutmuş alimə kimi gəlir. Palatkada dəfələrlə sənsiz fərş olmuşdu. Dəfələrlə sevgili canım Suar şönü tümeni. Dəfələrlə ə, o rus tümeni şan düşdüyüşən düşdüyüşən, prinslos ananı oxuma, hansı ki at oynadanlar oxuyurdu. Rəşid bəy budur, Allah rəhmət eləsin. Allah hə. rəhmət eləsin. Dil ilə hə. oxuyurdu. Hə, və onlar da at oynadan olmayıqlar. Onlardan da qabaq atlar oynadanlar olubdu. Xanəm. Xanan da qabaq atlar oynadanlar olub. Yəni mən ona görə deyirəm ki bu sənət elə bir sənətdir ki, burada at oynatmaq mümkün deyil. Ona görə ki, bu konkret bir sənətdir, konkret bir şeydir. Yəni onun özünə xas bir əsası var. Konkret bir şey olsaydı, görə bu fizikal olsaydı, şübhəsiz ki, at oynatmaq olardı bu elmdə. Bilmək olmaz ki alim qasımovdan sonra belə bir alim gələr ki bu günləri alim qasımov bizim sənətimizin zirvəsidir tutalım ki yəni bir çox sənətcilər məsələn mən o gün radioda Mirzə Babayev liman oxuyurdu mənim müreyyəm partlamışdı maşını saxladım düşdüm maşınla yəni bu günlərim Ovlardan sürdüyü ata heç heç yəsinə bilməz. Nəyinki bu atı oynatmaq. Mümkünat yoxdur. Mümkündür. Bu bu şey mümkün olsaydı, mən yəni az çox ki nə deyirəm ki, ə, o elə eee xidmətlər var ki, xidmətlər var ki, orada məsələn 10 il su službada olanları 20 il sayırlar ki, yəni sən bu əziyyət, bu filan bövəsənkən amma, amma bir il bir il paladqət oyununda oxumaq, bir il paladqət oyununda oxumaq. Elə belə ki 10 il 10 il sənət olmağa bərabərdir. Mən belə deyərdim, çünki səndən hər şeyi tələb edirlər, hər şeyi Siz də ki, məşallah, məharilə bilirsiniz. Məhər Hər şeyi gələ bilər. Şey Yerində yetirir. Sən lirika da oxumalısan. Düzdür, estrada da oxumalısan. Estrada da oxumalısan. Sən romans da oxumalısan. Sən muğam da oxumalısan. Tamamilə. Nə bilm, bir də görsən laq el olur ki, xarici mahnılardır, sarış verlər. Yəni siz xoşbaxt insansınız ki, onların hamısını bacarırsınız, belə deyək də. Əgər ə, sizin ömrünüz o dilən palatka toylarında keçirsə xalqın arasında keçirsə və o dediyiniz kimi alimindən tutmuş çobanın istəyini həyata keçirə bilirsinsizsə demək dünyada xoşbəxt insanasınız. Amma bildiyim də var. Deyil, xoşbəxt insanlar hər şeyin ən yaxşısına sahib olanlar deyil. Sahib olduqlarını itirməyəcək qədər çox sevənlərdir. Xoşbəxt insanlar bu dünyada alveri baş tutanlardır. Xoşbəxt insanlar olardır ki, ə, xoşbəxt insanlar olar ki, gələcəyə gün dünyadan köçəcəyi gün təmiz hazır vəziyyətdə və olsun. Yəni bizim yaşamağımızda bir əgər ölümümüzdə xeyri yoxdursa, yaşamağımızda da bir xeyri yoxdur. Kimin yaşamağında xeyir olmadısa, Onu alveri başdırtmada o uduzdur. Xoşbəxt. E, burada mənə belə gəlir ki, bəlkə də siz başqa cür fikirləşirsiniz mənim haqqımda. Mənə belə gəlir ki, burada xoşbəxtlik üçün hər şey tamamlanmır. Ayıb məsələdir, amma bildiyim də var. Bir bu gün bazardan pulu olan üzü ağ qayıdır. Amma sabah məzarə gedin, iman ola, üzü ağ. Çox təəssüf ki, günlərin bir günü bizi əməllərimizlə baş başa qoyub, təkbir qəbrə qoyub, əməllərimizlə baş başa buraxandır. Bizim xoşbəxt və bəxbəxt olacağımız orada bilinəcəkdir. Biz burada belə bilmərik, xoşbəxtlik pulla da, varla da xoşbəxtlik olmur, əmələ gəlmir. Mən öz, yəni oxuduqlarımdan, bildiklərimdən deyirəm ki, bu gün yada xoşbəxtlik üçün xoşbəxtliyi tamamlamaq üçün e, material yoxdur. Ayırım məsələdir. Amma bir şey var. Əziz tamaşaçılarımız, əgər bir müğənninin kimliyindən aslı olmayaraq verilişimizin əvvəlində qeyd etdiyim kimi, istəyir xalq arası olsun, istəyir dünya şöhrətli olsun. İstərsə də şöhrət ordenli, yəni sinəsi dolu medallarla bəzədilmiş olsun. Əgər ona xalqın sevgisi yoxdursa, mənasızdır. Xoşbəxt o şəxsdir ki, doğrudan da xalqın ona böyük bir sevgisi və həm də ehtiyacı var. Bugünkü müsahibim də həmin insanlardandır. Düzdür, balaca bir dövlətdə, Şirvan adlı bir məkanda yaşayır, amma əsas odur ki, onu öz elində o basını çox sevir dilər. Hətta uzaq getdiyi böyük şəhərlərdən ona baxaq sevgisi geri qaytarırdı. Və o sevginin ümidi ilə, işığı ilə həmişə həftimizdən ayrılırıq. Bugünkü təklifimizi qəbul edib gəldiyiniz üçün çox sağ olun. Minnətdarıq biz sizə. Çünki uzaq bir məsafədən gəldiniz. Çox sağ olun zəfət din mənim.